Çin yeni Rusya'da mı? Son günler Çin etrafında baş veren prosesler doğrudan da çok maraqlıdır. Bu ilk növbədə Fransa prezidentinin Çinə səfəri və bundan sonra verdiyi bəyanatlarla başlayan bir prosesdir. Emmanuel Macron orada deməli təbii ki bizim hər birimizi və Avropa sevərləri məyus edəcək bəyanatlar səsləndirdi. Çin Amerika Birləşmiş Ştatları qarşıdurmasında Avropanın iştirak etməyəcəyini dedi. Çin Tayvan qarşıdurmasına Avropanın qarışmalı olmadığını dedi və faktiki olaraq bu dolayısıyla həm də bir demokratiya xəyanət kimi dəyərləndirildi Avropa ictimaiyyəti tərəfindən, Avropa demokratiyası tərəfindən. Çünki Tayvan-Çin münasibətləri ən azından bu iki ölkə arasında qarşıdurma ilk növbədə demokratiya məsələsidir. Tayvanın azadlıq istəyin məsələsidir, demokratiya istəyi məsələsidir və Fransa kimi insan haqları və demokratiya ölkəsinin, dünyada insan haqlarını və demokratiyanın beşiği olan bir ölkənin, bərabərliklər ölkəsinin Tayvan-Çin qarşıdurmasında faktiki olaraq şərt daxil etməməsinin deməsi təbii ki ciddi bir məyusluq yaratdı. Macronun üzərinə çox ciddi hücumlar oldu. Ona ən sərt cavablardan biri Almaniyadan gəldi. Almaniyanın xarici işlər naziri Annalena Baerbock açıq şəkildə bildirdi ki, bu yanaşma heç bir halda Macronun yanaşması heç bir halda Avropanın vahid yanaşması ola bilməz. Avropanın mövqeyi fərqlidir. Avropa deməli Tayvanın azadlıq istəyinin yanındadır. Avropa deməli ölkələrin və xalqların demokratiya niyyətlərini dəstəkləyir, çağırışlarına səs verir. O baxımdan Macronun səsləndirdiyi fikirlər heç bir halda ümum Avropa deməli konteksti kimi qəbul edilə bilməz. Aydındır ki Almaniyanın mövqeyi belə sərt idisə, Polşanın, Baltik ölkələrin, Şərqi Avropa ölkələrinin ümumiyyətlə mövqeyindən danışmağa dəyməz. Onlar ənənəvi olaraq Rusiya təhlükəsindən əziyyət çəkən, bu təhdidlərlə bugün də izləşən ölkələrdir. O baxımdan Macron kifayət qədər ciddi bir qarşıdurmayla üzləşdi Avropada, yəni ona münasibətdə onun bu mövqeyinə əks mövqeyi kifayət qədər ciddi oldu. Və bu günlərdə baş verən növbəti bir hadisə deyərdim ki, Macronu çox çətin bir vəziyyətə saldı. Yəni o bir tərəfdən Çin məsələsində Çinlə Rusiya qarşıdurmasında, Çin-Tayvan qarşıdurmasında, daha doğrusu Çin-Amerika qarşıdurmasında bir tərəflikdən danışırdı, Avropanın mövqe sərgiləməməsindən danışırdı. Amerika Birləşmiş Ştatlarına münasibətdə Avropanın suverenliyindən danışırdı ki, bu da gülünc bir məsələdir. Avropa bugün özünün inkişafını da, özünün təhlükəsizlik təminatlarında Amerika Birləşmiş Ştatlarına borcludur, NATO-ya borcludur. Yeri gəlmişkən Avropanı deməli birinci Cəhan Savaşında da, ikinci Cəhan Savaşında da və hal-hazırda gedən elə üçüncü dünya savaşında deyə bilərik də buna Rusiya-Ukrayna savaşını. Bu savaşda da elə xilas edən Amerikadır da. Birinci savaşda Amerikan silahı olmasaydı, təbii ki Avropa Antanta məğlub olacaqdı. İkinci savaşda əgər müttəfiqlərin dəstəyi Amerika Birləşmiş Ştatlarının lendlizi olmasaydı, təbii ki Fransa və digərləri bütün Avropa Hitler Almaniyası qarşısında duruş gətirə bilməyəcəkdi və əslində Almaniya ilə 43 gün ərzində, üzr istəyirəm, Fransa 43 günə çox müqavimət göstərə bilməmişdi Hitler Almaniyasının, faşist Almaniyasının hücumları qarşısında və təslim olmuşdu. Və Almaniya təslim olan ölkənin sonradan Stalin tərəfindən qalib elan olunması. Bu da tarixin bir ironiyasıdır. Amma bu barədə danışmaq istəmirəm. Mən Macronu çətin vəziyyətə salan bugünlərdə deməli yaşanan növbəti bir hadisə barədə danışmaq istəyirəm. Çinin Fransadakı səfiri və bu da çox bu da tarixin bir taleyin bir ironiyasıdır ki, məhz Çinin Parisdəki Fransadakı səfiri bir çıxış etdi və orada bildirdi ki, ümumiyyətlə bütün keçmiş Sovet respublikaları suverenliyini və ərazi bütövlüyünü tanımırıq. Bu ölkələr deməli hamısı Rusiyadan asılı ölkələr olublar. Onların suverenliyi, ərazi bütövlüyü şərtidir.
O cümlədən Ukraynanın ərazi bütövlüyü şərtidir. Kırım isə ümumiyyətlə Rusiyanın ərazisi olub, Rusiyaya aid olan ərazi olub. Ona görə də bugün Kırımın Ukraynaya aidiyyatı məsələsindən də danışmaq mübahisəlidir. Yəni, faktiki olaraq Sovetlər Birliyinin parçalı dağılmasından sonra yaranan müstəqil dövlətlərin hamısının ərazi bütövlüyünü, hamısının suverenliyini böyük bir sual altına almaqla faktiki olaraq o cümlədən Ukraynanın ərazi bütövlüyünü, o cümlədən Ukraynanın Kırım üzərində suveren hüquqlarını sual altına almaqla Çin Avropanı çox ciddi bir belə deyək də qorxuya saldı. Avropa siyasi dairələrində çox ciddi narahatlıqlar başladı və həmən bu prosesin ardınca deməli Çinin mövqeyinə qarşı sərt, bir-birindən sərt fikirlər səsləndirildi. Məsələn, Avropa Parlamentinin 80 millət vəkili müraciət imzaladılar və Fransa Xarici İşlər Naziri ilə Fransa dövlətindən tələb etdilər ki, dərhal bu fikirləri səsləndirən Çinin Parisdəki səfiri ölkədən çıxarılsın, persona non grata elan edilsin. Təsəvvür edirsiniz, Avropa Parlamentinin 80 deputatının mövqeyindən söhbət gedir. Niderland Parlamentində mövqeyi çox sərt oldu və bildirdi ki, bundan sonra bizim Çinlə hər hansı bir yenidən iqtisadi əməkdaşlığımız, yenidən o investisiya proqramının açılması məsələsinə geri qayıtmaq mümkün deyil. Bu əsla qəbul edilməzdi. Çünki Çin bizim prinsiplərimizi pozub, Çin bizim dəyərlərimizə hörmətsizlik göstərib, Çin Avropanın söykəndiyi, Avropanın üzərində durduğu əsas sütunlar olan insan haqları, demokratiya ölkələrinə razı bütövlüyü və suverenliyi prinsipinə hörmətsizlik etməklə Avropaya bütövlükdə hörmətsizlik edib. Yəni, çox sərt bir mövqe sərgiləndi və bunun ardınca ölkələrdən də etiraz gəldi. Çin geri addım attı biraz bundan sonra geri addım attı. Çin Xarici İşlər Nazirinin sözçüsü bəyanat verdi, açıqlama verdi və açıqlamasında bildirdi ki, bu bizim Çin dövlətinin rəsmi mövqeyi deyil. Biz bütün keçmiş Sovetlər Birliyi ölkələrinin ərazi bütövlüyünü və suverenliyini tanıyırıq. Biz 1990 deməli birinci ildən, 92-ci ildən sonra bu ölkələrlə münasibətlər qurmuşuq. Onların müstəqilliyini bir tanıyan ölkələr sırasında olmuşuq. İlk tanıyan ölkələr sırasında olmuşuq. Ona görə də səfirin bu bəyanatını ciddiyə almaq lazım deyil. Amma artıq iş işdən keçmişdi. Deməli, burada başqa bir məsələ də var ki, Sevinç xanım, az öncə Avropada Çinlə münasibətlərə yenidən baxış məsələsi, Çinlə münasibətlərdə yeni bir müstəvinin, yeni bir səhifənin açılması məsələsi müzakirə edilirdi və bu əslində bu təşəbbüs daha öncələrin təşəbbüsüdür. Angela Merkel'dən gələn bir təşəbbüsüydü ki, Çinlə Avropa arasında investisiya mühiti açılmalıdır və Avropanın Çinə investisiya yatırması üçün bütün maneələr aradan qaldırılmalıdır və Çinlə investisiya proqramı yenidən işə düşməlidir. Bu Almaniyanın mövqeyidir və bugün də bu mövqeyi Scholz müdafiə edir, Almaniya hökuməti müdafiə edir. Çini dəstəkləyən Fransa investisiya məsələsində biraz tərəddüd edir və bildirir ki, bu məsələdə biz çox irəli gedə bilmərik. Bununla bağlı Avropa Komissiyasının rəhbərliyində də ikili mövqe var. Deməli, Charles Michel Çinlə münasibətlərin düzəlməsinin tərəfdarıdır. Ursula von der Leyen qəti surətdə buna yol vermək olmaz deyir. İndiki vaxtda Çinin Fransadakı səfirinin bu bəyanatlarından sonra ümumiyyətlə bu prosesi biz durdurmalıyıq, dayandırmalıyıq deyir. Ona görə Avropa Birliyinin daxilində də Avropa Birliyi Şurasının rəhbərliyi və Avropa Komissiyanın rəhbərliyi arasında Çin mövzusunda ciddi bir qarşı durma var. Macron çətin vəziyyətdədir və bütün Avropa Macronun üzərinə gedir ki, siz kimlə bizi deməli barışdırmaq istəyirdiniz? Siz kimlə münasibətlərə görə Avropa ilə Amerika Birləşmiş Ştatlarının arasındakı məsafəni açmaq istəyirdiniz? Biz Amerikadan suveren olmalıyıq. Biz Çin məsələsinə görə Amerika ilə deməli məsafə saxlamalıyıq. Deməli Amerika bildirməli ki, bizim özümüzün suveren mövqeyimiz var və onun Çinlə münasibətinin bizə aidiyyatı yoxdur, bizim fərqli mövqeyimiz ola bilər. Yəni, bunu Macron deyirdi, Macronun yanaşmasıdır və indi məlum olub ki, Çin yeni bir Rusiya olmaq iddiasındadır. İndi, bugünə qədər Çinin
problem, yani Avropa niye narahat olub, Avropa niye həyəcanlanıb? Sevinç xan, bugünə qədər Çin'in iqtisadi iddiaları olub. Çin öz iqtisadi iddialarıyla aydındır ki, çoxdandır meydandadır və artıq dünyada herkes bilir ki, bu iddiaların karşısı alınmasa Çin'in iqtisadi ekspansiyası bütün dünyanı götürecek. Məsələn, Afrikanı demək olar ki, Afrika bazarını Çin nəzarəti alıb. Latin Amerikası demək olar ki, Çin'in nəzarəti altındadır. Yəni bu qədər Çin'in investisiyaları bu bölgələrə qədər işləyib. Və indi deməli Avropa Birliği görür ki, nəzarət əldən çıxır və ona görə yenidən həmin bölgələri yenidən deməli qazanmağa çalışır və bayaq daha öncələrdə qeyd etdiyim o Qazaxıstanı Rusiyanın əlindən almaq, özünə yaxınlaşdırmaq həmin layihənin bir hissəsidir ki, yəni Orta Asiyanın ən güclü, ən qüdrətli ölkəsi olan, deməli, həlledici ölkə olan Qazaxıstan və həm də ən böyük bazar olan bir ölkədir Qazaxıstan, neft sərvətləri ilə zəngin olan bir ölkədir, onu qazanmaq. Afrikanın ən perspektivli ölkəsi, ən böyük ölkəsi və parlayan ulduzu olan Nigeriyanı qazanmaq və Latin Amerikasında isə Braziliya və Çilini qazanmaq. Yəni Çinin əlindən bu ölkələri almaq istəyirlər əsas ilk növbə. Eyni zamanda yəni bu ölkələrlə iqtisadi əməkdaşlığı dərinləşdirmək istəyirlər. Amma indi Avropanı narahat edən nədir? Onlar Çinin iqtisadi iddialarını bilirdilər. İqtisadi iddialarının nə qədər irəli getdiyini, ambisiyaların nə qədər ciddi olduğunu bilirdilər və bu ambisiyalara qarşı artıq fəaliyyəti də başlamışdı. İndi Çin tamamilə fərqli bir müstəvidə özünü təqdim etdi. O artıq siyasi iddia qoydu ortaya. O artıq siyasi iddia qoydu. Mən keçmiş Sovetlər Birliği ölkələrinin ərazi bütövlüyünü və deməli sərhədlərinin toxunulmazlığını tanımıramsa, bu o deməkdir ki, sən Qazaxıstanın da ərazi bütövlüyünü tanımaya bilərsən. Bu o deməkdir ki, sən Özbəkistanın da ərazi bütövlüyünü tanımaya bilərsən. Bu o deməkdir ki, sən bütün o bölgədə olan ölkələrin ərazi bütövlüyündən bağlı sənin fərqli mövqeyin var və bu artıq çox təhlükəli bir məqamdır. Bu çox təhlükəli bir məsələdir və bu gün Avropanı da ayağa qaldıran, Avropanın da bu məsələ ətrafında çox ciddi belə deyək də, düşüncələrə daldıran məhz bu mövqeydir. Çinin bu mövqeydir. Hal-hazırda Avropa siyasi establishmentində bununla bağlı ciddi müzakirələr gedir. Amerika Birləşmiş Ştatları ilə bağlı bununla bağlı ciddi müzakirələr gedir. Amerika zaten Macron'un daha öncə Çinlə bağlı səsləndirdiyi fikirləri çox bilirsiniz də tənqidi qarşılamışdı. Hesab etmişdi ki, bu çox yersiz fikirlərdir, bu zamansız fikirlərdir. Bu dünyada mövcud olan hal-hazırda geosiyasi reallıqlara cavab verməyən fikirlərdir və az sonra Çinin Fransadakı səfirinin bəyanatlarıyla Macronun yanlış Amerika Birləşmiş Ştatlarında mövqeyinin nə qədər əsaslı və haqlı olduğu özünü bir daha təsdiq etdi. Yani sizce diğer etiraz eden postsovyet respublikalarından farklı olarak Azerbaycan'ın bu mesele reaksiyon göstermemesi neyle bağlıdır? Bu bizim için aktual değil, ehtiyatlanmaqdır mı? Yoksa hesab edersiniz ki bizim de buna etirazımız olmalıdır. Əslində bu məsələyə təbii ki, ən əsas etiraz Amerika Birləşmiş Ştatlarından və Brüsseldən gəlməlidir. Çünki onlar doğrudan da güc sahibləridirlər. Azərbaycan kiçik ölkədir və hal-hazırda da Azərbaycan bilirsiniz Ermənistanla konflikt içində olan bir ölkədir və o baxımdan Çinlə təbii ki, münasibətlərinin korlanmasını istəmir, Çinlə münasibətlərinin gərginləşməsini istəmir. Həm də o fonda bunu istəmir ki, hal-hazırda Ermənistanla Hindistan arasında inanılmaz bir yaxınlaşma var. Hindistan, İran və Ermənistan üçbucağı faktiki olaraq yaranmaqdadır və Hindistan ciddi şəkildə Ermənistanı silahlandırır. Hal-hazırda Ermənistana, deməli Ermənistanın ən ciddi silah idxalatçısı məhz Hindistandır. O baxımdan, yəni dünyanın bu iki nəhəng ölkəsi nə biri Hindistanı itirəndən sonra yəqin Azərbaycan hakimiyyəti Çinlə münasibətlərində kəskinləşməsində maraqlı deyil. Və mən yadınıza salmaq istəyirəm ki, ötən ilin sentyabrında BMT Təhlükəsizlik Şurasında müzakirələrdə
deməli Hindistan Azərbaycanı aqressiyada ittiham etdi sərhəd məsələsində sentyabr olaylarına görə Azərbaycan Ermənistana qarşı aqressiyada ittiham edib ən sərt çıxışı Hindistan təmsilçisi etmişdi. Yəni ondan başqa Azərbaycanı heç kim açıq bir şəkildə açıq dilli aqressiyada ittiham etməmişdi, təcavüzdə ittiham etməmişdi. Amma Çin orada ölkələrin ərazi bütövlüyünə hörmət məsələsindən danışdı. Yəqin bu faktoru da nəzərə alırlar. Azərbaycan hakimiyyəti yəqin bunu da nəzərə alır. Bu məsələdə xüsusi elə canfəşanlıq göstərməməsi başa düşüləndə. Amma istənilən halda mən elə gəlir ki, yəni buna hansısa bir yüngül formada da münasibət bildirmək olar ki, Azərbaycan yəni bu məsələyə həssas yanaşır və ərazi bütövlüyü və sərhədlərin toxunması məsələsi bizim üçün istənilən ölkə ilə münasibətlərdə, o cümlədən Çinlə münasibətlərimizdə prioritetdir.